بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتخبين المنتجبين السلام عليك يا أيتها الصديقة الشهيدة سلام olsun sana ey o hanımçı صدیقسن ey o hanımçı şehidesen Geçmiş şərəsə də xanım Zəhranın şəhadəti barəsində izah elədik, nə yolda şəhid oldu. Vilayəti müdafiə eləməkdə. Bəhs əmoğlu bəhsidə idi, bəhs həyat yoldaşı bəhsidə idi. Bəhs vilayət bəhsi idi. Onun görə imamətin nə qədər əhəmiyyəti var, Zəhranın işinin də eybələm əhəmiyyəti var. Mən bunu gələsə bir az danışdım, amma suallardan hiss elədim ki, bir az gərək cinə izah edəyəm. İmamət məqamını istəyirəm bir az izah edəyəm. Quran İmamlar barəsində neçə qrup ayəsi vardı. Bir imamətin özü barəsində var. Əsən imamət yəni nə? Bu imamlıq deyəndə nə deməkdir? İki, kimlər imam olublar barəsində var. Üç, bu imamlıqlar, imamlarda Hansı dəyərlər, fəzilətlər var? Hansı Allah sevən sifətlər var, fəzail var? Üç. Mən o birinci barəsində istəyirəm elə danışım. Kimlər imam olublar? Yox. İmamlıq nədir əslan? O bilinsə, Zəhranın işi də bilinər nədir? Çünki onu cıcaqlayıbdır, ondan müdafiə eləyibdir. İstəyib o aradan getməsin. Elə bilsə, adam xəstələnir, bəzən xəstəliyi çox mühimdəyir. Nəhayət həkimə getməsə, 5 gün xəstəliyi bir ay olacaqdır, sağalacaqdır. Bir də o qəlb xəstələnə. Qəlbə həkimə getməsən, qəlb aradan gedər, insan da aradan gedər. Biz istəyirik, dinin, Qurandan belə çıxır, dinin, Qəlbi imamətdir. İmamdır, cəmiyyətdə dini saxlayır. Necə bədəndə qəlb qan verir o yan bu yana, qəlb olmasa nə olar? İmam da olmasa, din cəmiyyətdə aradan gedər. Ona görə iki nəfər yer üzündə qalsa, bir imamdır. İki nəfər olsa, bir imamdır. Hələ qeydək, biraz imamətdən danışaq, görək əhəmiyyəti nədir. Bu mübahisələr biraz mümkündür, mürəkkəb də ola bilözə. Amma sizlər mümin insanlarsınız, gəlirsiniz bu məclislərə, bu cür maarif də bilinməlidir. Quranın bu maarifi də bilinməlidir. Allah Bəqərə surəsinin 124-cü ayəsində bir Bəhs açıbdır. Deyir, biz Həzət İbrahimi imtihan elədik. İzibtəla İbrahimə Rəbbuhu. İmtihan elədik Rəbbi İbrahimi. Əvvələn, Allah niyə imtihan eləyir adamı? Allah bilmir mən neçə qiymət Allah. Əgər bilmək üçündür, Allah hər şeyi bilir. Allah niyə mən imtihan eləyir? Niyə o birisini imtihan eləyir? Allah müəllim olaraq imtihan eləmir.
Allah Rəbb olaraq imtihan eləyir. Fərqi nədir? İmtihanın əsas mənası fərq eləyir. Rəbb yəni becərdir. Sən sənətkarsan, bir şad tələbin vardı, istəyir o sənətkarlığa malik olsun, yiyələnsin. Sən ona nəsə bir şeylər verirsən, deyirsən, bu işləri gör, bu işləri gör, orada yoxlayırsan biləsin. Yoxlamaq orada, yəni onu becərdirsən, yetişdirirsən. Biz dünyada hadisələrlə yetişərik, iddia ilə, şuar ilə yox. Mən beləyəm, bundan insan yetişməz. Mən düz adamamam, düz adam olmaz. Hadisələrdə düz adamlıq bilinər. İnsanı sözü ilə tanımazlar. Allah yanında insanı hadisələrdə nə mövqeyi tutub da onunla tanıyarlar. Hətta əməli ilə də tanımazlar. Əməl ilə mövqeyin fərqi var. Mövqe ha vaxt bilinər, o vaxt ki, dalğalı ola. Onda bilinər ki, sən nəsən. Mən namaz qılanam. Bundan dildir. Mümkündür qılmayam. Adi şəraitdə namaz qılıram. Bu da əməldir. Amma dalğalı şəraitdə də namaz qılıram, o mövqeydir. İnsan ondan tanıyarlar. İmam Hüseynin dövründəkilər dildə deyidilər, ya Hüseyn, qurban olum Hüseynə sənə. Necə bizlər də bəzən qurban oluruq Allaha, namaz zatı yoxdur. Hətta məktub da yazdılar. Mənim etiqadım bu da ki, yalanlarına məktub yazdılar. Hamısı belə deyildi. Yalan məktub deyildi hamısı. Amma iki cür iman var. Bir, qonaq imanı, bir möhkəm qalan iman. Qonaq imanı adi şəraitdədir. O dənizdə bəzən dalğa olmaz, balaca gəmilər də gedər. Bu olar qonaq. Amma biraz dəniz tufanlı oldu, dalğalar çoxaldı, balaca gəmi də getməz. Gərək möhkəm böyük gəmilər ola. İnsan imanı dökürdü. Bunlar İmam Hüseyni çağırırdılar adi şəraitdə və şərait dəyişildi. İmam Hüseyni çağırmaq mənası oldu dünyasından biraz geçmək. Mənası oldu mümkündür can verəsən, fədakarlıq eləyəsən. Mənası ayrı bir zatlar oldu. İbn Ziyad qızıl sikkəsən məhrum eləyəcəkdi. İmam Hüseyni qarşı çıxsın vəzifə verəcəkdi. İndi toqquşdu, dalğalandı. Onda imanı saxlamaq bilinər imanlıdır ya yox. Hadisələrdə bilinər. İnsanı sözü ilə yox, əməli ilə yox, hadisələrdə nəcür mövqeyi tutur. Biri deyir, mən oğru deyəm. Demah ilə olmazsa, bu arzudur. Hətta əməl ilə də bəzən olmaz, adi şəraitdir. Amma hadisə, hadisə nədir oğruluqda? Elə bir şərait buna yarana ki, rahat eləyə bilə pulu mənimsiliyə heç kim də bilməyə. Onda bilinər bu oğru dəyə oğrudur. O hadisədir, o tufanlıdır. Biri deyir, mən təqvalıyam. Bu demək ki, o dəyə. Adi şəraitdədir, oturub Hüseyniyyədə günah eləməyəcək ki. Əməldə. Amma o vaxtı şərait ayrı cürdü. Günah şəraiti biləsinə gəlibdi. Onda özünü saxlasa təqvalıdır. O hadisədə. İmtihan yəni hadisələrdən çıxa insan yetişə. İnsan hadisələrdə böyüyər. Hadisə insanı becərdə bilər. Sənin ha vaxt səbirli olasan deyəsən səbirliyəm. O vaxt ki, hissləndirərlər səni, özünü kontrol eləsən, biləsən ki, səbirlisən. Hə, səbri səndə var. Yox, hamı sənə baş üstə deyə, sən də deyəsən, mən nə səbirliyəm. Hələ göl yoxdur ki, sən üzəsən.
Hələ səni heç kim hissləndirməyib ki. Hissləndirəndən sonra bilinər ki, sən hisslisən ya yox. Deyilər, adam istəsə birini tanısın, hədislərdə var. Neçə dənə əlaməti var tanımağa. Bir, ondan səfərə çıx. Musafirətə çıx, onda tanı. Görürsən, yavaşcada gizlincə xorək yiyir. O səfərə çıx, onu tanıyasın. İki, alver elə biləsinə. Onda tanı. Üç, biraz hisləndir. Onda da tanı. Dalğalı gəlir, o dalğalı hadisələrdə üzə çıxar nədir? Pəs Allah imtihan eləyir nə müəllim olaraq? İmtihan eləyir Rəbb olaraq. Yəni, istəyir məni becərsin. Mən hadisələrdə böyüyərəm. Təqvam, səbrim, təvazukarlığım, bunlar hadisələrdə yuxarıya çıxar. Şəraitlərdə bunlar böyüyər. Allah İbrahim imtihana çəkdi. Özdə nə imtihanlar? Bizə öcür imtihanlar Allah verməz. Çünki bilir axı elə məruq öcür işləri. Allah-u Teala İbrahimi əvvəl öz canı ilə imtihan elədi. Hələ bu rahat idi. Ota saldılar. Balta ilə vurmuşdu, botlar sınmışdı. Bu da Nəmrud istəyirdi, dərs versin hamıya, da başqaları bu işi görməsinlər. İbrahim istəyirdi, salsın ota. İbrahim də aram. Hətta Cəbrəil gəldi, dedi ki, mən kömək eləyim bilövə. Dedi, mənim sənin köməyə ehtiyacım yoxdur. Cəbrəilə dedi, mənim sənin köməyə ehtiyacım yoxdur. Çünki ruh müvəhhid idi. Bağlanmışdı Allaha. Allah da bu otu biləsində gülüstan elədi. İmtihandan çıxdı. Canını verə bilirdi Allah yolunda. Bu məqamdan geçdi. İki, qısa deyirəm. Mal imtihanı olmuşdu ortada. Bir mələklər Subhanallah deydilər nə avazla. Bu dedi, bir də de ki, nə malımın bir yazını verim sənə. Mal imtihanı oldu. Onlardan geçək. Allah buna qocalığında uşaq verdi. Qoca bir peyğəmbər idi, uşaq verdi. 50 il idi, 60 il idi, uşaq arzusundaydı. Uşağı verdi. Dedi, uşağı verirəm, amma apar qoy Məkkədə qoy gəl. Məkkə yanı mənə? Məkkə şəhərdə idi, ha? İndi şəhərdir. Məkkəni Quran İbrahimin dili ilə izah edir. Deyir, qeyrə zizərin. Bəzi yerlər var, ağac ələ əhməmsən orada. Oraya deyərlər, məvat, ölü yer. Dirildə biləsən. İndi bir sahədir, hələ ağac əhməmsən. Amma bəzi yerlər var, onlarda bizzat əhsön də çıxmaz, daşlıqdır, şoranlıqdır. Onlar qeyrə zizərin, yəni bitməyən bir torpaq. Deyir Allah, sən dedin, mən gətdim uşağımla həyat yoldaşımı bitməyən bir yerə qoydum ki, su, heysat yoxdur. Adam da yoxdur, xorək də yoxdur, su da yoxdur. Fəqət sənə görə qoydum, sən dedin mən, sənə inanıram qoydum, heç nə yoxdur. Biz bir yerə geçsək, heç olmasa su, çörək, adam, tək qalmayaq orada, vəhşət olmasın, heç zat yoxdur. Fəqət sən Allah, sən dedin qoydum bura. Bücün imtihan çətin də, ha? Oxin o ayəni ki, Həzət İbrahim Allahla danışır, Allah, mən sənə görə bu işi gördüm, gəldim. Sənə ərxeynəm ki, mənim məsləhətimdir bu, gəldim. Düzdür, Allah su da verdi onlara, adam da gətdi onlara. O zəmzəm su orada çıxıb da, İsmailin ayağının altından.
Amma Allah İbrahim'i imtihan elədi. Birinci imtihan öz canı idi. İndi istədiklərin canıdır. Bağlılıqları qırır. Sonra bir Allah bir ayrı imtihanda dedi. Dedi, ced onu uşağı qurban kes. Bu çətin imtihandı. Uşağı qurban kes. Düzdür, Allah axırı görsənir ki, Allah istəmirdi insan ölsün, ha? Uşaq istəmir, İsmail istəmirdi ölsün ki, istəyirdi İbrahim xəlas olsun, İbrahim ruhu azad olsun. Allah yolunda bağlı olmasın İsa'da. İsmail'i kəsmədi. İsmaillərlə işi yox idi, İbrahimlərlə işi var idi. Amma bu imtihan biraz çətin idi. Çünki iki tərəfli idi. Onlar özü idi, özü apardı qoydu. Burada İsmailə qurban kəsəcək. Dedi qoy, bir İsmailə deyim görüm, bu nə deyir? Dedi, ya əbəd, ya bunəyyə. Oxuyun ayələrin. Ey mənim əziz uşağım. Yəni, mən məhəbbətsiz deyirəm sənə. Mənim əziz uşağım. Mən dəstur Allahdan almışam ki, sənə enni əzbəhoç, zib eləyəm, qurban eləyəm sən. Sən nə deyirsən? Sənin fikrin nədir? İsmailin cavabı nə idi? Dediniz, qurban kəs. İsmail ayrı cavab verdi. Qurban kəsdən yuxarı idi. İstəyirəm, İsmailin cavabı aydın olsun, sizə bir haşiyədə bir söz deyirəm. Bir nəfərin ata sözsə, ana sözsə, nə cür xəbər verəsən biləsinə? Elə bir dəm şapıltı ilə deməsən ki, atan ölübdür. Gedib, məsələn, deyəsən, atan ölüb, gedidək. Əvvəl nə deyəsən? Gedəsən, deyəsən, gedək evə, elə bir evdə xəstə vardı, məsələn, lazımdır, evə gedək. Yavaş-yavaş, məsələn, məqazəsindən, yerindən çıxardasan, gətirərsən, əgər bilmir. Yolda yavaş-yavaş başa salasan ki, atan rəhmətə gedibdir. Müqəddimə ayrı sözlərlə götürüb gətirəsən. Ya hətta, məsələn, rəhmətə gedirsə, gedəsən, məsələn, ayrı şəhərdə də olsa, deyəsən, ağır xəstədir, gedək atı o cür. Şəhərə yetişəndə özü yavaş-yavaş bilər ki, ağır xəstədir, rəhmətə gedibdir. Müqəddim öcürdü. İsmail İbrahimə istəyirdi, atasına istəyirdisin ki, mümkündür sən də mənə ayrı, Allah ayrı sözlərdə deyibdir. Hələ müqəddiməsin dedin, əvvəlin dedin. Əvvəli bu ilçi səni qurban kəsəm. Mümkündür ayrı göstərişlər də verim. Məni yandırasam, məni doğruyasan ayrı göstərişlər hələ demirsən. Ona görə İsmail demədi məni qurban kəs. Dedi, ata, hər nə deyiblər elə. Ef əlma toqmərə bi. Diqqət elə, ha cavaba. Cavab bu da ki, zib elə məni. Buna deyilə, ağ çək. Yazma, deş, qiymət. Nə deyiblər elə? İndi mümkündür, bizadə hələ mənə demirsən, müqəddimədir, əvvəlidir. Axıracan hər nə deyiblər, arxeyn ol. Mən Allahın əmrində təslimem. İsmail, İbrahim. Bu imtihanları verdilər. Amma bəzi sözlər də dedi İsmail, amma mənim gözümü bağla, gözüm gözüvə sataşmasın, məhəbbət mümkündür qoymasın Allah əmri. Ələ yağımı bağla, çabalamayım Allahın əmrini yerinə yetir. Bunlar dedi bəzi cümlələr. Onlar hədislərdə vardı, onlarla işim yoxdur. Məqsədim budur ki, İbrahim imtihanlardan çıxdı. İmtihanlar da tərtib edən idi. Öz canı, istəhlisindən fəraq, ayrılıq, istəhlisinin canı. Bu imtihanlardan çıxdı. Allah dedi, mən sən Peyğəmbəri indi imam eləyirəm. Peyğəmbər idi Həzrət İbrahim. İndi sən layiq sən imam olasın. Ayədə, enni cailəkə finnasi imama.
Peyğəmbər ola-ola bu imtihanlar verildi, alındı, sonra dedi, mən səni imam eləyirəm. Bu iki Şiə məzhəbində imamlıq Peyğəmbərlikdən üstündür bu ayə görədir. Bunun mənası bu da ya İmam Əli Məhəmməd Rəsulullahdan sallallahu aleyhi və aleyhi üstündə. Çün adamdan danışmırıq ki, bəzi peyğəmbərlər özləri imam idi dərdə. İbrahim peyğəmbər öz imam idi. Bizim peyğəmbərimiz özü imam idi. İndi imamı mənə eləyəcəm. İmamlıq dərəcəsi, bu dərəcə o dərəcədən üstündə. Amma bir sıra peyğəmbərlər eyni haldakı peyğəmbər idilər, imam idilər də. Kimlər peyğəmbər idilər, imam idilər? Bu ayənin davamından çıxır ki, hər kim Həzrət İbrahimin nəslidir, məsumdur, imamdır. Baxın, İbrahim ki, imamlığa çatdı, Allaha üz çevirdi, dedi, bari ilaha, mənim nəslimdən də mi? Nəslim də imam olar? Bu dərəcəni onlara da verəsən, İsmailə də, İshaqa da, Yaquba da, Yusifə də, bunlara da verəsən? Dedi, zalim olsa çatmaz. La yənalı, əhdiz zalimin. Yəni, hər kim İbrahimin nəslin, əndi məsumdir, peyğəmbərdir, imamdır. Çün deyir, çatar, zalimə çatmaz. Ona görə İbrahimi peyğəmbərlər hamısı imamdılar, eyni halda ki, peyğəmbərdilər. Bunlar Qur'anın marifidir, ha? Yaxşı, sən mümkündür sual soruşasan, peyğəmbərlik ya nə mənə, imamlıq ya nə mənə? Həzrəti İbrahim peyğəmbər idi, nə iş görürdü, imam idi, nə iş görürdü? Peyğəmbər yəni yol görsədən. Dini çatdıran, alimlər də peyğəmbərin varisidirlər. Əl-uləma və rəsətul-ənbiya. Dini çatdırırlar. Dini çatdırandır. Amma imam dini çatdıran bəhsi deyil, imam dini icra eləyəndir. Dini həyata keçidəndir. İmam bağibandır insanlara, ruhlarına, dinə, cəmiyyətə. Bağiban fərq edir müəlliminə. Müəllim sinifdə olar, bağiban meydanda olar, çöldə olar. Müəllim, əkinçilik müəllimi, əkinçilik qanunlarını mənə deyər sinifdə. Amma bağın içində o bağıban ağacı böyüdər. Ağaca gübrə verər, ağaca su verər, ağaca nə mənə lazımdır, budaqların, artıq budaqların kəsər, bu ağac meyvə versin. İmamın möhtəçiliği budur. Bir gün mümkündür sonuncu qanunu verələr. Sonuncu peyğəmbər gələ, sonuncu qanunu verələr. Daha müəllim lazım da gəlsin. Sonuncu qanun gəldi, sonuncu din gəldi. Amma ta qiyamətə qədər imam olmalıdır. Çünki həmişə bağıban olmalıdır. Bağın bağıbanı həmişə ehtiyacdır. Ona görə hədislərimizdə var, iki nəfər dünyada yaşasa bir imamdır. Yaxşı. İmamın öhdəçiliği budur. İmam olmasa ağaçlar quruyar, imam olmasa ağaçlar solar, imam olmasa meyvə verməz ağaçlar. Ləulal imam ləsaxətil ərz. İmam olmasa yer, göy dağılar. Tüm bağıban yoxdur. Sən bir bağı bağıbansız təsəvvür elə. Nə olar? Ən mükəmməl qanunda qoy ora bağın yanına. Bu qanun, ağacın ən mükəmməl qanunları bu kitabdadır, qoyduq bağın içinə. Bağıban olmasa bu qanunu kim icra eləyəcək orada? Quran ən mükəmməl qanundur Allah tərəfindən. İmam olmasa bu Quran yer üzündə qalar taxçalarda, fəqət öpərux. Ona görə imamın öhdəçiliği budur ki, hədis Quranda bir ayə var, onu hədislərdə təfsir olunub imama. Deyir, indi su axıra, su axır. Su gəlir yerin üzündədir. Ona görə ağaç bitir. Yağış yağır, sular axır, çaylar var,
arxlar var. Bu 2-3 metr gedə şaya. Yerin üzərində su olmaya. Nə olar ağaçlara? Ağaçların kökünə də su gəlməsək. 2 ildən sonra tamam ağaçlar quruyar. Deyir, imam da olmasa yer üzündə öcürürlər. Hətta bəzi hədislərdə var, alim də olmasa bir şəhərdə, Rəbbani alim, o şəhər ağaçları öcürürlər. Ona görə imamın vəzifəsi budur. İmamın öhdəçiliyi budur. Peyğəmbər gətirir, bu həyata keçidir. Peyğəmbər müəllimdir, bu bağbandır. Mümkündür Allah bəzi insanları həm müəllim qərar verib, həm bağban, həm peyğəmbərdirlər, həm imam. Misli Həzrəti İbrahim. Zəhranın rolu bu bağbanı saxlamaqdır. Zəhranın rolu odur. O bağbanı saxlayıbdır. O bağbanı istəyirlər, əvəz eləsinlər. Görmüşsünüz, bəzi adamlar, məsələn, həkim deyil, həkimlik tablosu vurubdur yalanlana. Süni həkim. Ya müəllim deyil, sinifkomdur. Sinifkom geçə müəllimin yerinə. Sinifkom dəs verməzsi. İmam odur ki, Allah tərəfindən seçilibdir. O insanın məhsuldar eləyər, meyvədar eləyər. Zəhra onu saxladı bizə. Zəhra Əlidən difa elədi, nə Əli üçün əmoğlusu idi, nə Əli üçün həyat yoldaşı idi, çün Əli Vəliyullah idi, çün Əli İmamul İnsi Vəlcan idi. Əli üçün imam idi, müdafiə elədi. Ona görə şəhid olur. Adam ki, həyat yoldaşı ilə difa eləsə, şəxsi məsəl olar. Difa eləməlidir, ha, amma ona deyərlər şəxsi müdafiə. Adam əmoğlusundan müdafiə eləsə, deyərlər şəxsi müdafiə. O da yaxşıdır insan həqdən müdafiə eləsin. Amma o səviyyə olar. Amma vəlidən müdafiə eləmək ayrı şeydir. Zeynəb-i Kubra qardaşından müdafiə eləmirdi ki, Zeynəb yeryüzünün imamından müdafiə eləyirdi. Ailə bəhsi də ki, bunlarda. Bizlər niyə əza saxlayırıq? Çünki o imamdan müdafiə eləyibdir, imamımızı saxlayıbdır. Biz də boşluyuq Zəhraya. Əmirül müminin nə müdafiə eləyibdir? Şəxsi bir məsələ müdafiəsi deyil. Pəs imamət bəhsi budur. Zəhra hüccətdir. İkinci mənası budur. Birinci mənasını oyun demişdim. Zəhra imamlara da hüccətdir. Çünki Allah Cəbrəilin yolu ilə bir sıra məlumatlar verib Zəhraya. Yığılıb olub müshəfi Fatimə. İmamlar o müshəfdən, o Fatimənin məlumatından elmi qeyb bilirdilər. İkincisi də budur ki, Zəhra saxlayıb imaməti. İmamlıq məfkurəsini, imamlıq düşüncəsini Zəhra saxlayıbdır. Ona görə İmam Həsən Əsqəri buyurur, biz cəmaata hüccətuq, Zəhra bizə hüccətdir. Çünki o bizi saxladı. Özə Zəhradan başqa heç kim müdafiə eləyəməz, daha saxlasın. Zəhra Peyğəmbərin qızı idi. Zəhranın bir sözlər Peyğəmbər bunun barəsində demişdi ki, bayraq idi. Zəhradan başqa heç kim bu sözləri deməyiblər. Zəhradan kim razı olsa, Allah ondan razıdır. Zəhra kim qəzəblənsə, Allah onunla qəzəblənibdir. Bu sözlər Zəhranın hərəkətinə bir arxa idi. Ona görə Zəhra imamət şəhididir. Vilayət şəhididir. Həzrəti İbrahim barəsində bir cümlə dedim bilözə. Dedim, Allah imtihan elədi Həzrəti İbrahimi. Nə gün imtihan elədi? Əvvəl öz canından, sonra istəhlilərindən. Amma İmam Hüseyində Allah əksinə imtihan elədi. İmam Hüseyində əvvəl istəhlilərini, əvvəl Əli Əsqər, Əli Əkbəri gözünün qabağındır.
sonra öz canını. Özdə İmam Hüseynlə fərqi Həzrət İbrahimin bu idi ki, İsmail qurban getmədi. Amma gözünün qabağında İmam Hüseyn Əli Əkbəri qurban verdi, Əli Əsğəri qurban verdi. Əli Əkbər barəsində bir cümlə var, bunu deyim, iltiması da var. Axı, İmam Hüseyn özü aparırdı şəhidləri xeymələrə. Özü gəlirdi, aparırdı. İki nəfəri öz aparmayıbdı. Hərəsində illətləri vardı. Bir Əbülfəzl Əbbasdı ki, öz aparmayıb, elə qalıb orada. Heç xeymələr aparmayıbdı. İkincisi də ki, aparıblar, özü yox vəli. O da Əli Əkbərdir. Niyə belə eləyiblər? İmam Hüseyn niyə Əli Əkbəri özü götürüb aparmadı? Deyirlər, İmam Hüseyndə də güc qalmadı Əli Əkbər şəhadətini görəndə. Bir belə deyirlər. Amma bir ayrı söz də var. Ayrı söz mühimdir. Məktəllərdə yazıblar, nə cür şəhid oldu? Və qətəluhu, ərbən ərba. Baxın, bir nəfər götürüb aparanmazdı bu cənazəni. Üstə örtülü bilədi. Cənazə bütü olsa bir nəfər apara bilər. Amma parça-parça olsa da bir nəfər aparanmaz. Ona görə İmam Hüseyn dedi, ey cəvanlar, bəni Haşim cəvanları, gəlin qardaşıza aparın xeymələr.